İyunun 15-də Bakıda ilin ən böyük şousu olacaq. Gecədə şərq rəqsləri nümayiş ediləcək. Aparıcı Zemfira Adıgözəlovanın təşkilatçılığı ilə keçiriləcək şərq şousunun qonağı Ukraynalı rəqqasi Alla Kuşnirdir. Zemfira Adıgözəlova gecənin Cümeyra Bilgə Beach otelində baş tutacağını deyib. Mərasim otelin 2 yaşına həsr olunub və ancaq rəqslərdən ibarətdir. Gecədə Alla Kuşnir ən gözəl rəqsləri ilə qonaqları əyləndirəcək. Qeyd edək ki, şərq şousu artıq 2 ildir ki, keçirilir. Alla Kuşnir isə bir neçə dəfə şəhərimizin qonağı olub. Rəqqasənin ötən il Azərbaycanlı iş adamının övladının toyundakı rəqsi böyük səs-küy doğurmuşdu.